1918-ci il mayın 28-də Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması Azərbaycan xalqının həyatına böyük və əlamətlər hadisə kimi əbədi olaraq daxil oldu. Həmin tarix Respublika günü kimi təntənə ilə qeyd edilir. Bu özəl günün tarixinə nəzər salaq. 1917-ci ilin fevralında Rusiyada monarxiya rejimi devrildi. Hakimiyyətə gələn müvəqqəti hökumət müəssisələr məclisinə seçkilər keçirdi. Lakin müvəqqəti hökumət uzun müddət hakimiyyətdə qala bilmədi. 1917-ci ilin oktyabrında hakimiyyət çevrilişi baş verdi. Buna görə də Cənubi Qafqazdan müəssisələr məclisinə seçilən deputatlar Rusiyaya gedə bilmədi. Onlar 1918-ci ilin fevralının 14-də Tiflisdə Cənubi Qafqazın ali hakimiyyət orqanı olan Zaqafqaziya Seymini Zaqafqaziya parlamentini yaratdılar. Seymdə Müsəlman fraksiyasının müəssisələr məclisinə seçkilər zamanı Azərbaycanın, habelə bütün Cənubi Qafqazın 1 milyondan çox türk müsəlman seçicisinin səsini qazanmış 44 deputat təmsil edirdi. Müsəlman fraksiyası və ya müsəlman şurası əslində Zaqafqaziya müsəlman parlamenti funksiyasını yerinə yetirirdi. 1918-ci il mayın 27-də müsəlman fraksiyasının, yəni Zaqafqaziya müsəlman şurasının üzvləri ayrıca iclas keçirdilər və Azərbaycanın müstəqilliyini elan etmək qərarına gəldilər. Bu məqsədlə Zaqafqaziya Müsəlman Şurası özünü Azərbaycan Milli Şurası, daha doğrusu Azərbaycan Parlamenti elan etdi. Bununla əslində Azərbaycan tarixində ilk parlament yarandı və ilk parlamentli Respublikanın bünövrəsi qoyuldu. Həmin iclasda Azərbaycan Milli Şurasının rəyasət heyəti və sədri seçildi. Məmməd Əmir Rəsulzadə Milli Şuranın sədri oldu. Mayın 28-də Həsən bəy Ağayevin sədrliyi ilə Azərbaycan Milli Şurasının tarixi iclası keçirildi. İclasda iştirak edən Həsən bəy Ağayev, Mustafa Mahmudov, Fətəli xan Xoyski, Xəlil bəy Xasməmmədov, Nəsib bəy Yusifbəyli, Mir Hidayət Seyidov, Nərman bəy Nərmanbəyov, Heybət Qulu Məmmədbəyov, Mehdi bəy Hacinski, Əli Əsgər bəy Mahmudbəyov, Sultan Məcid Qənizadə, Əkbər ağa Şeyxülislamov, Məmməd Yusif Cəfarov, Xudadət bəy Məlik Aslanov, Firudun bəy Köçərlinski, Camul bəy Hacinski, Hacımolla Səlim Axunzadə və digərləri Azərbaycanın İstiqlal bəyannaməsini qəbul etdilər. İstiqlal bəyannaməsi bütün türk müsəlman dünyasında, ümumiyyətlə bütün şərqdə ilk dəfə olaraq Azərbaycanda ən demokratik respublika idarə üsulunun parlamenti respublikanın yaradıcılığından xəbər verirdi. Azərbaycan Milli Şurasının istiqlal bəyannaməsində deyilirdi. Bugündən etibarən Azərbaycan xalqı hakimiyyət haqqına malik olduğu kimi, Cənub-Şərqi Zaqafqaziyanı əhatə edən Azərbaycan da tam hüquqlu müstəqil bir dövlətdir. Müstəqil Azərbaycan dövlətinin idarə forması Xalq Cümhuriyyətidir. Azərbaycan Xalq Cümhuriyyəti bütün millətlərlə, xüsusilə qonşu olduğu millətlər və dövlətlərlə mehriban münasibətlər yaratmaq əzmindədir. Azərbaycan Xalq Cümhuriyyəti milliyyətindən, məzhəbindən, sinifindən, silkindən və cinsindən asılı olmayaraq, öz sərhədləri daxilində yaşayan bütün vətəndaşlarına siyasi hüquqlar və vətəndaşlıq hüququ təmin edir. Azərbaycan Xalq Cümhuriyyəti öz ərazisi daxilində yaşayan bütün millətlərin sərbəst inkişafı üçün geniş imkanlar yaradır. Müəssisələr Məclisi toplanana qədər Azərbaycanın başında xalqın seçdiyi Milli Şura və Milli Şura qarşısında məsuliyyət daşıyan müvəqqəti hökumət durur. Azərbaycan Milli Şurası həmin iclasında eyni zamanda bitərəf Fətəli xan Xoyskinin başçılığı ilə Azərbaycan Xalq Cümhuriyyəti ilk müvəqqəti hökumətinin tərkibini də təsdiq etdi. İlk müvəqqəti hökumət bu tərkibdə idi. Fətəli xan Xoyski Nazirlər Şurasının sədri və Daxili İşlər Naziri, Xosrov Paşa bəy Sultanov hərbi nazir, Məmməd Həsən Hacinski Xarici İşlər Naziri, Nəsib bəy Yusifbəyli Maliyyə Naziri və Xalq Maarifi Naziri, Xəlil bəy Xasməmmədov Ədliyyə Naziri, Məmməd Yusif Cəfərov Ticarət və Sənaye Naziri, Əkbər ağa Şeyxülislamov Əkinçilik Naziri və Əmək Naziri, Xudadət bəy Məlik Aslanov Yollar Naziri və Poçt Teleqraf Naziri, Camu bəy Hacinski dövlət nəzarətçisi. Beləliklə, 1-ci Dünya müharibəsinin gedişində və Romanovlar mütləqiyyətinin devrilməsi nəticəsində yaranmış çox mürəkkəb bir tarixi şəraitdə Azərbaycanın şimal torpaqlarında dövlətçilik ənənələrimiz yenidən özü də bu dəfə parlamentli respublika formasında dirçəldi. Azərbaycan Xalq Cümhuriyyətinin parlamenti öz fəaliyyəti ərzində o cümlədən 17 aylıq aramsız fəaliyyəti dövründə həyata keçirdiyi müstəqil dövlət quruculuğu təcrübəsi ilə qəbul etdiyi yüksək səviyyə qanunvericilik aktları və qərarları ilə Azərbaycan dövlətçiliyi tarixində, xüsusən də parlament mədəniyyəti tarixində dərin və zəngin iz qoydu.